Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Milyonçu Freddy Figgers'in hayatı nağılı hatırladır. 1989-cu ildə ABŞ'ın Florida ştatında dünyaya göz açan körpəni anası zibilliyə atır. O vaxt kadının ağlına da gəlmirdi ki, bu körpəni necə bir gələcək gözləyir. World of Buzz milyonçunun həyatı haqqında məlumat yayıb. Çarəsiz körpəni yoldan keçənlər görür və polisə xəbər eləyirlər. Uşaq xəstəxanaya yerləşdirilir. Daha sonra isə bir ailəyə övladlığa verilir. Figgers ailəsi uşağa Freddy adını verir. Uşaq özünü dərk eləyəndən sonra onu övladlığa götürmüş valideynləri əsl həqiqəti açıqlayırlar. Freddy həqiqəti bildiyi vaxtı belə xatırlayır. Bir az böyüyəndən sonra valideynlərim mənə hər şeyi danışdılar. Düzünü deyim ki, mən buna görə çox narahat olur və utanırdım. Freddy'nin 9 yaşı olanda atası ona işlənmiş kompüter alır. Məqsədi uşağın başını qatmaq və narahat eləyən problemlərdən uzaqlaşdırmaq olur. Lakin elə bu hədiyyə ilə uşaq başa düşür ki, gələcəyi texnologiyalarla bağlı olacaq. 13 yaşında kompüter təmirinə başlayan Freddy artıq 15 yaşında özünün kompüterlərinin təmiri ilə məşğul olan şirkətini qurur. Çox keçmir ki, yeni yetmə GPS tracker ixtira eləyir. Ayaqqabıya yerləşdirilən bu qurğunu Freddy valideynlərini izləmək üçün istifadə eləyir. Lakin bu cihaza böyük tələbat yaranır və Freddy buna görə 2,2 milyon dollar kazanır. Hazırda zibillikdən tapılan körpə büyük bir şirkətin sahibidir. Onun varidatı 62 milyon dollardan artıqdır. Bax belə, yəqin ki, Freddy Figgers'in həyatından özü üçün nəticə çıxaran adamlar tapılacaq. İndi isə sizə qənaətçil insanları varlı eləyən strategiyalar haqqında danışacağım. Əlavə 2-3 dəqiqəlik vaxtınız varsa, videonun davamını izləyib həyatınızı yaxşılaşdıra bilərsiniz. Məsələn, hansısa sosial şəbəkədə əyləncəli videoya 3 dəqiqə az baxmaqla vaxtınıza qənaət eləyə bilərsiniz. Qənaətçil milyonçular xərclərini azaldaraq, bir çox şeylərdən imtina eləyərək illərlə sərvət toplayırlar. Onlar daha sonradan kənara atdıqları vasitələrdən məntiqli şəkildə investisiya olaraq istifadə eləyirlər. Milyonlara aparan bu yol azı 32 tələb eləyir. Bu kateqoriyaya aid olan insanlar adətən risklərə meyilli olmur. Həyatlarının əksər hissəsini işləyir və qənaət eləyərək yaşayırlar. Onların sərvəti orta hesabla 3,4 milyon dollar təşkil edir. Lazım olan tək şey intizam, zəhmət və pullara münasibətdə qənaətçil davranış tərzidir. Qənaətçil milyonçuları müəyyən düşüncə tərzləri fərqləndirir. Onların ən yaxşı strategiyalarını təqdim edirik. 1. Onlar qarşısına məqsəd qoyur və bu məqsədlərə pul ayırır. Qənaət hesabına varlanmış milyonçuların 94% öz əmək haqlarının 20%-ni və yaxud daha çoxunu kənara qoyur və onlar bunu uzun müddət öz sərvətlərini toplayana qədər davam edirlər. Özünüzdə elə ilk əmək haqqınızın 10 və yaxud da 15%-ni kənara qoymaq vərdişini formalaşdırın. Uğrunda pul toplayacağınız məqsəd təyin eləyin və hədəfdən yayınmayın. Bununla qənaət etmək vərdişinə yiyələnə bilərsiniz. Son məqsəd gəlirlərinizin 20%-ni qənaət olaraq ayıra biləcəyiniz səviyyəyə çatmaq və bu əmanətləri məntiqli şəkildə sərmayə olaraq istifadə etmək bacarığıdır. 2. Onlar pulu görünməz edir. Görünməz əmək haqqı gəlir etdiyiniz andaca pulların sehrinə qapılmamaq üçün kənara ayırmaqdır.
Əmanətlərinizin avtomatlaşdırılması məhz belə baş verir. Əmanət hesabı açın, hər dəfə gəlir əldə etdiyidə dərhal müəyyən məbləğdə vəsaiti o hesaba yatırın. Beləliklə, əsas cari hesabınızda qalan məbləği xərcləyə biləcəksiniz. 3. Onlar xərclərini azaldır. Özü-özünü varlı etmiş qənaətçil şəxslər xərclərini azaltmaq üçün mümkün olan hər şeyi eləyiblər. Buna aşağıdakıları etməklə nail olmaq olar. Mənzilə aylıq əmək haqqınızın 25%-dən çoxunu sərf eləməyin. Qidaya maaşınızın 15%-dən çoxunu sərf etməyin. Əyləncəyə maaşınızın 10%-dən çoxunu xərcləməyin. Burada əyləncə dedikdə barlara, kino, restorana və s. səfər nəzərdə tutulur. Maaşınızın 5%-dən çox olmayan hissəsini avtomobilə xərcləyin. Məzuniyyətə isə illik əmək haqqınızın 5%-dən çox olmayan hissəsini ayırın. Heç vaxt qumar oynamayın. Kredit kartı üzrə borclara nəzarət edin. Məişət səviyyəsində kredit kartlarından istifadə edirsinizsə, deməli maliyyə cəhətdən tam təminatlı həddinə çatmamısınız. Düşünülmüş şəkildə yatırım edin. Tez bir zamanda varlanmaq sirlərinə aldanmayın. Belə bir anlayış mövcud deyil. Sizi varlı eləyən əmanətlərinizdir. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın.